Cəlilabadda baş verən bədbəxt hadisənin bəzi təfərrüatları məlum olub. Hadisə bugün rayonun Günəşli kəndində qeydə alınıb. Hadisə şahidlərinin sözlərinə görə kənd sakini 11 yaşlı Zəhra Niftiyeva tut yemək üçün ağaca çıxıb. Bu zaman onu ağacda elektrik cərəyanı vurub. O, Cəlilabad rayon mərkəzi xəstəxanasına aparılıb. Lakin onun artıq öldüyü məlum olub. Məlumata görə mərhum ailədə 3 bacı və 1 qardaş olublar. Baş verən bədbəxt hadisə ilə bağlı təbib də açıqlama verib. Reportun Muğan bürosunun sorğusuna cavab olaraq Cəlilabad rayon mərkəzi xəstəxanasından bildirilib ki, bu gün saat 18:25 radələrində 2013-cü il təvəllüdlü şəxs elektrik cərəyanı vurması səbəbilə xəstəxananın təcili yardım şöbəsinə hospitalizasiya olunub. Xəsarət alan şəxsin həkimə qədər ölüm halı qeydə alınıb. Faktla bağlı araşdırmalar davam etdirilir.